Bir vaxtlar Xankəndidə separatçılıqla məşğul olanlar indi də Nikol Paşinyan üçün problemə çevriliblər. Uzun müddətdir ki, Samvel Şahramanyan ofisində Paşinyan hakimiyyəti əleyhinə müxtəlif vaxtlarda açıq və gizli görüşlər keçirdikdən sonra hökumətə qarşı üsyan bayrağını qaldırmaq qərarına gəlib. Separatçıların Paşinyana qarşı müxalifliyinin bir neçə səbəbi var. İlk səbəb vaxtilə Qarabağda məskunlaşan ermənilər üçün yığılan maliyyə ilə bağlıdır. Diasporunda dəstəklə müxtəlif istiqamətlərdən vaxtilə Qarabağda məskunlaşan ermənilərin adına Amerika Birləşmiş Ştatları və Avropadan küllü miqdarda vəsait yığılır. Ermənistan Xarici İşlər Nazirliyi səfirliklər vasitəsilə prosesi öz nəzarəti altına almağa və yığılan pulu öz əlində cəmləşdirməyə çalışır. Paşinyan yaxşı başa düşür ki, bu puldan separatçılar heç də sağlam məqsəd üçün istifadə etməyəcəklər. Həm də bu separatçı rejimin hüquqi təsdiqi anlamına gəlir ki, bu Azərbaycan-Ermənistan arasında sülh prosesinə ciddi maneə yaradacaq addımdır. Ermənistan rəhbərliyi yaxşı başa düşür ki, Azərbaycan separatçı ünsürlərin hansısa formada fəaliyyətini davam etdirməsinə heç vaxt razı olmayacaq. İkinci məsələ isə Ermənistanda gedən vəzifə davası ilə bağlıdır. Separatçılar yaxşı başa düşürlər ki, artıq onların Qarabağa dönməsi və hansısa formada burada mövqe sahibi olması mümkün deyil. Rəsmi Bakı bu məsələyə bir dəfəlik nöqtə qoyub. Buna görə də təmtəraqlı həyat şəraitinə öyrəşmiş bu şəxslər indi də Ermənistanda mövqe əldə edərək öz keçmiş günlərinə qayıtmaq istəyirlər. Amma görünür, bu o qədər də asan məsələ deyil. Bir neçə gün əvvəl isə hüquq mühafizə orqanlarının Samvel Şahramanyanın xidməti avtomobilinin müsadirəsi haqqında məsələ qaldırması da Paşinyan hökumətinin onlara mesajı idi. Hüquq mühafizə orqanlarının əməkdaşları bildiriblər ki, Şahramanyan heç bir rəsmi vəzifə daşımır. Buna görə də onun xidməti maşınla gəzməsi qanuna ziddir. Qeyd edək ki, separatçıların Baqrat Qalstanyanla münasibəti pis deyil. Hələ Tavuşdakı mitinqlərin ilk günündə onlar aksiyaları dəstəkləyən bəyanatlar verir və prosesə rəhbərliyi ələ almağa çalışırdılar. Qalstanyan və Robert Köçəryan arasında başdan işbirliyi isə separatçıları daha da həvəsləndirdi. İndiki halda isə Qarabağdan gəlmiş separatçıların etirazlara qoşulması Qalstanyana da sərf edir. Əgər prosesin əvvəlində o buna çox da isti baxmırdısa, artıq bütün cəhdləri boşa çıxdığından kütlə toplamaq xatirinə onları öz tərəfinə çəkməyə çalışır. Ancaq hər iki tərəf bu oyunun çox təhlükəli olduğunu və sonda onlara vəzifə yerinə həbsxananın gözlədiyini yaxşı bilirlər. Bu ittifaq Paşinyan üçün həm kilsə müxalifətindən, həm də İrəvana toplaşmış Qarabağ separatçılarından qurtulmaq üçün yaxşı fürsət ola bilər.